Son 5 il ərzində reabilitasiya infrastrukturunun müasir tələblərə uyğun qurulması, Qəbələ və Şəmkirdə uşaq reabilitasiya mərkəzinin yaradılması ilə reabilitasiya xidməti göstərilənlərin illik sayının 7 dəfədən çox artırılmasına nail olunub. Bu barədə Xaçmaz reabilitasiya mərkəzinə təşkil edən media tur zamanı məlumat verilib. Media nümayəndələri mərkəzdə əlilliyi olan şəxslərə göstərilən reabilitasiya xidmətləri, burada tətbiq edilən müasir fizioterapevtik müalicə prosedurları ilə tanış olublar. Qeyd edək ki, agentliyin tabeliyində fəaliyyət göstərən müəssisələrdə bu ilin 4 ay ərzində əlilliyi olan 33 mindən çox şəxsə reabilitasiya xidmətləri göstərilib. 5 mindən çox sakinə isə reabilitasiya vasitələri verilib. Nazirliyin şəhid ailələri və müharibə iştirakçıları ilə bağlı icra etdiyi sosial dəstək paketinin bir istiqaməti olaraq 3300-dən çox müharibə veteranına reabilitasiya xidmətləri göstərilib. Həmin dövrdə müharibə ilə əlaqədar əlilliyi olan 2147 şəxs 56200 reabilitasiya vasitəsi, o cümlədən 471 şəxs 492 ədəd yüksək texnologiyalı müasir protezlə təmin olunub. Post-müharibə dövründə Xaçmaz reabilitasiya mərkəzində də 400-dən çox müharibə iştirakçısı reabilitasiya xidmətlərindən yararlanıb. İdman zallarımızda hər cür idman alətlərinin, müasir idman alətlərinin mövcud olması biz qazilərin sağlamlığımıza bir an tez qovuşmasına kömək edir, bizim cəmiyyətdə fiziki aktivliyimizi daha da artırmağımıza yüksək təsir göstərir. İkinci ildir ki, mən bu reabilitasiya mərkəzlərindən istifadə edirəm. Əsas da bizdə fiziki məhdudiyyətli biraz problem olduğuna görə müalicələrimizi fizioterapiya sayəsində alırıq. Bundan əlavə hidromasajlarımız var, su masajları, hovuz masajları var. Xidmət də çox keyfiyyətlidir, çox yüksəkdir.